Qarabağ bugün UEFA Çempionlar Ligasının ikinci təsnifat mərhələsində cavab oyununa çıxacaq. Muğan TV xəbər verir ki, Qurban Qurbanovun baş məşqçi olduğu komanda İsveçrədə Sürixlə qarşılaşacaq. Letzigrund stadionunda oynanılacaq. Görüş Bakı vaxtı ilə saat 21:00-da başlayacaq. Maçı Niderlandlı FIFA referisi Allard Lidhout idarə edəcək. Bakıdakı ilk qarşılaşmada Köhlən Atlar rəqibinə 3-2 hesabı ilə qalib gəlib. Cavab oyunu öncəsi Ağdam təmsilçisinin heyətində itki yoxdur. Zədəsini sağaldan Qara Qarayev da artıq komandaya qoşulub və meydana çıxmağa hazırdır. Meydan sahiblərindən isə Blerim Cemalinin maçda iştirakı sual altındadır. Evdə Lütsen ilə qolsuz heç-heç elədikləri İsveçə çempionatının ikinci tur qarşılaşmasından sonra əzələsində problem aşkarlanan 36 yaşlı yarım müdafiəçinin durumuna oyun günü aydınlıq gələcək.